Hər vaxtınız xeyir, dəyərli izləyicilər, xoş görüşdük, necəsiniz? Bu günlərim kartoşka ilə qeyri-adi bir yemək bişirəcəm, inşallah bəyənərsiniz. Kartoşkanı tam kəsməmək şərtilə üzərinə dilim-dilim kəsirik. Kəsdiyimiz yerlərə dilimlənmiş bir dilim sarımsaq, soğan, quyruq aralarına əlavə edib, üzərinə bir dilim pomidor qoyub, duz istiyot zövqə görə əlavə edirik. Videomuzu inşallah bəyənərsiniz. Yorumlar bölməsində yorumlarınızı yaza bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Sobada az pişdikdən sonra üzərinə duruya əlavə edirik. Sonra kartoşkalar tam pişdikdən sonra doğranmış göylə duruya qarışdırıb üzərinə əlavə edirik. Sonra 2 dəqiqə sobada yenə pişirib çıxarırıq. İnşallah beğenərsiniz. Bizi izlədiyiniz üçün çox sağ olun.